Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Bumerang Medianın efirində xoş gördük hər birinizi. Sizinlə mən Elçin Əlimzadə və verilişimizin bugünkü qonağı Xalidə Əhmədovadır. Xalidə xanımla mətbuatımızı, ölkə gündəmimizi müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Bu arada xatırladım ki, kanalımızın 070-392-82-82 sayılı WhatsApp nömrəsi də sizin xidmətinizdədir. Xalidə xanım, xoş gördük. Necəsiniz? Hə, biraz xəstəydim. Ona görə də burdan təşəkkür eləmək istəyirəm Melikova adına xəstə xananın heyətinə, onların Əsəd doktor baş həkimlərinə, sonra Aida xanım nevropatoloqa. Sağ olsunlar, hamısı bir əsgər kimi başımın üzərində dayanmışdılar. O qədər böyük hörmətlə qarşıladılar ki, məni yola saldılar. İndi şükürlər olsun ki, onların sayəsində yaşayam. Şükürlər olsun. Xalidə xanım, İş sualını təbii ki, tozda baş verənlərlə bağlıdır. Ümumiyyətlə, orada baş verənləri necə qiymətləndirirsiniz? Mən ümumiyyətlə, oğlum, o toz hadisələrində birincisi demək istəyirəm ki, Allah rəhmət eləsin orada şəhid olan insanlarımıza. Özəlliklə də Polat haqqında danışmaq istəyirəm. Polat kimi general, yəni mən orada bir səhnənin şahidi oldum ki, general Polat və səngərdəki əskər. O əskərinin yanında şəhid oldu. Belənçinlə general olub bugünə qədər. Adət eləmədiyimiz görüntü idi, sadə general. Sadə general. Və əslində general belə olmalıdır. Əskərini tək qoymamalıdır. Və o özünü fəda elədi vətəni üçün, xalqı üçün. Əcəba, baxaq görək ona, onun kimi, Polad kimi qiymət veriləcəkmi? Polada milli qəhrəman adı, kimlər onunla bərabər şəhid olubsa, oğlum, onlar milli qəhrəmandılar. Hamısı, şəxsiyyətlərindən asılı olmayaraq. Və mən buradan onun özünün ruhu şad olsun, rəhmətə gedənlərə başsağlığı diləyirəm və onların valideynlərinə uzun ömürlər, can sağlığı və bir də səbirlər diləyirəm onlara Allahdan. Çünki Polad kimi oğlu itirmək asan dör olun. Onlar həmişə yetişmirlər. Əsirdə bir kəs yetişir elə general. Və Allaha qurban olum, onu da bizə çox gördü, elə bir əlimizdən aldı. Amma bu günləri mən Azərbaycan xalqı ilə qürur duyuram. Azərbaycan xalqına minnətdaram. Buradan onlara təşəkkür edirəm. Yeni doğulan evlatlarının adlarını, oğlanların adlarını hamısı Polad qoyur. Mənə çox təsir elədi oğlum. Yəni, erməni o gücdə döyürə gəlsin, Polad kimi general vursun. Kimsə elə bir ki, onlara xəbər uçurdu. Azərbaycandan olmaya bilər bu. Amma başqa bir ölkədən ola bilər. Cəmiyyətdə, mən bu sözü deyirəm və mənə qınırlar ki, niyə görə bu iddianı tez-tez səsləndirsin. Bəli. Amma bu, təbii ki, mənim sosial şəbəkədən və cəmiyyətdən aldığım məlumat. Bu, mənim Bəli. Şəxsi təxəyyülümün məhsulu deyil. Nəcməddin Sadıqov günahlandırılır bu məsələdə. Siz bir ziyalı kimi buna münasibətiniz? Ümumiyyətlə, oğlum, mən keçən də verilişlərimdə də sənin verilişində iştirak edirə demişəm ki, nə qədər ki Azərbaycana dayıları, nənələri, erməni olanlar var, onları iqtidardan götürmək lazımdır. Yəni, məmurluqdan almaq lazımdır. Ola bilər, hər şey ola bilər. Yəni, bu qədər vətən xaini olmaq olarmı? Əgər doğrudan da, amma ispata ehtiyacı var. İspat eləsinlər ki, bu adam vətən xainidir və nədir cəzası? Prezident versin onun cəzasını. Prezident demiş ki, mənim yadıma bir şey düşdü oğlum. Həmən günü ki, Tovuz hadisələri oldu. Axşam millətimiz küçələr axışdılar. Ya Qarabağ, ya ölüm. Qarabağ bizimdir. Yəni, Qarabağ görür çıxdılar da vətəndaş. Möhtəşəm görüntüydü. Çox möhtəşəm görüntüydü. Və mən oğlum, o vətəndaşıma yazığım gəldi. Meydanlarda tək qaldılar. Bir dənə böyük yox, bir dənə ziyalı yox, bir dənə devlet məmuru yox onların içərisində. Və yadıma nə düşdü bilirsən? 88-ci il. 17 noyabr mitingi. Ondakı tək bir qadın olaraq mən çıxış elədim orada. Sabir Rüstəmxanlı məni səhnəyə qaldırdı və səhnədə də yaxama Azərbaycanın üç rəngli bayrağını Ehtibar Məmmədov taxdı. Ehtiş, haradasan sən? Ehtibarı mən bugün görə bilmirəm. Niyə yoxdur o millətin içərisində? Və yaxud da o zamanları Allah rəhmət eləyir. Görün, necə ziyalılarımız vardı. Bəxtər Vahabzadə, ondan sonra Ulu Türk, Xəlirizə Ulu Türk,
sonra bu Elçin atasının adı nə idi? Şıxlı. Hə, Şıxlı. İsmail Şıxlı. Sabir Üstam xanının özü. Abi, bu cür bizim böyük ziyalılarımız vardı. Hardadılar indi bunlar? Yəni onları, yaxşı, onlar rəhmətə getdilər. Onlardan sonra gələnlər hardadılar? Niyə qaçırlar? Niyə gizlənirlər? Bu vətən bizimdir. Biz hər bir vətən evladı üçün, oğlum, onları qorumaq üçün çaba sərf eləməliyik türklər demişkən. Bir qeyrət namus qoymalıyıq da ortaya. Ya, qeyrət namus demişkən, bu günlər mən, oğlum, eyni zamanda da Türkiyənin Cumhurbaşqanı Sayın Erdoğana baxmayaraq ki, zaman-zaman mən onu qılıncdayıram, tənqid edirəm. Amma bu günləri Erdoğana buradan təşəkkür eləmək istəyirəm. O bizi yalnız qoymadı. Sayın Erdoğan, sizə, sizin tərkibinizdə, Dışişləri Bakanına, Savunma Bakanına, hər kəsə Azərbaycan xalq adından təşəkkür ediyorum. Sağ olun ki, bizi yalnız bıraxmadınız. Hər zamanki kimi Azərbaycanın yanında yer aldınız. İnşallah. Mən bir de şunu sizə eklemek istiyorum ki, bu axmaq ərbənlər anlamıyorlar ki, yəni Naxçıvana əgərlər onlar gözlərini tikmişlərsə, bu günləri Erdoğan başda olmaqla və yaxud da Erdoğan yoxsa bir başqası varsa Cumhurbaşqanı olaraq yəni, anlamırlar ki, 21-ci il Kars anlaşması var Lenin və Atatürk arasında. Əgərləri üçüncü bir devlet və yaxud da üçüncü bir güc Naxçıvana müdaxilə edərsə, muhakkak Naxçıvan Türkiyənin haqqıdır. Haqqıdır. Və bunu bu gic erməni anlamır. Başa düşmür ki, əgər Türkiyə qalxsa bir ayağa, hələ mən demirəm, güllə atsın, neynəsin, nəyəsin, bir dənə balaca iş eləsələr oğlum, su yuyub aparar bütün Ermənistanı. Bunu anlamırlar bunlar. Təbii ki, Ermənistan Rusiya güvənərək bu addımları atır. Sözsüz. O, nə o qüruru yoxdur, nə o igidliyi yoxdur. Xadir xanım, elə siz məsələyə toxundunuz, bu barədə sual verim. Möhtəşəm miting idi. Çox. 30 ildi. Çox, əvvəlcə yox idi o mitinglərin, bəli. Milliyyətin, belə deyim, həm rəyliyini gördüyü nümayiş etdiyi millət. Və sonluğunun o cür qutarmasını çoxları xalqın qarşısına dövlət adamlarından birinin, ziyalılardan birinin çıxmaması bəli. Səbəb göstərirlər ki, ona görə bu ilə nəticələndi. Düzdür, təxribat halları ola bilər, yəni bunu əlbəttə var təxribat. Onları özləri araşdırmalıdır, amma məhz bu millət vəkillərinin xalqın qarşısına çıxmamasını istədim danışaq. Siz də qeyd etdiniz, 88-ci illərdə bir xanım olaraq çıxdınız kütlənin İlk qarşısına. İlk və yeganə. Azərbaycan xalqı həmişə öz ağ birçəyinə, ağ saqqalına və xüsusilə qadınına xüsusi hörmət edir. Olmazdımı ki, Sahibə Qafarova və yaxud da hər hansı bir xanım deputatlarımızdan biri çıxardı və orada xalqını, oğullarını, ərənlərini daha da birliyə səsləyərdi və hər hansı bir məsləhətini görərdi onlara. Oğlum, Sahibə Qafarova kimdir? Nə olsun, məclisin sədridir? Onda bu boyda Azərbaycançılıq yoxdur. Azərbaycan təəssüf keçdiyi yoxdur. Bir adamı ki, Rusiya gətirdirə, osuzdurə orada ya. Parlamentin 90% Rusiyanın adamlarının ibarətdir. Və onları ora gətirən, mənə bu günləri ağır təsir edilən bir də bir şey var oğlum. Deyirlər ki, 5-ci nə? Kolon. Hə, 5-ci kolon. Ha, bu 5-ci kolon kimdir? Nəçidir? Tutun, basın da içəri. Hörmətli prezidentim, bunlara gücünüz çatmır, hamınız deyirsiniz. Hamı istər prezident olsun, istər sadə vətəndaş olsun, hamı deyir 5-ci kolon. Ha, 5-ci kolon tutmasın içəri, sussun da. Sadə vətəndaşı qaralaya bilirsiniz. Sən, bu insanlar hamı, hörmətli prezidentim, sizə dəstək olmaq üçün çıxdılar yollara. Meydanlara sizə dəstək olmaq üçün, hörmətli ordumuza dəstək olmaq üçün çıxdılar. Qarabağımızı istədilər. Çox böyük şey istəmirlər ki, torpaqlarını istəyirlər də. Nə vaxta kimi Qarabağlılar küçələrdə yaşayacaq? Qoy geçsinlər torpağında yaşasın da. Qoy bu başdan həyətinin o başına gedənə qədər bir vedrə yumurtasını toplasın da. Mən onu istəyirəm. Bu, bir də ilk yaddan siz nə düşdü? Çox önəmlidir. Hadisələrdən bir gün öncə hörmətli Mehriban xanım çox gözəl bir status paylaşdı. Və
Mən ilk dəfə idi görürdüm onun o statusunu və qürur duydum Mehriban xanımı. Deyir ki, bu millət uca millətdir. Uca xalqdır yəni Azərbaycan xalqı. Mən qürur duyuram Azərbaycan xalqı ilə. Nəyin ki, Qarabağ torpaqlarını mən bu millətlə bərabər gedib İrəvana qədər çıxacağam. Bunu deyən Mehriban xanımdır. Və onun səhərsi isə mənim xalqım tək qalır. Ay məmurlar, bəs o boyda vitse-prezident bu cür çıxış eləyir. Siz nümunə götürün də. Nümunə götürün, çıxın meydanlara, xalqla birlikdə addımlayın. Onları bağrınıza basın. O zaman bu xalq sizin olacaqdır. Bəli, xalqa arxayın olmaq lazımdır. Mən buradan prezidentimə də deyirəm, hörmətli İlham Heydərovic, siz arxanızı bu xalqa yaslanın, bu xalqı sevin. Sevir sizə sevməsinə, amma zamanında hərəkət eləmək lazımdır. Və buradan çox xahiş edirəm, o 5-ci kolon kimdir, nəçidir, nəçidir, bunları nakazat eləyin, atın içərdə dama, əl çəksinlər də bu cəmatın əlinə. Bunlar köramal ilanı qoyub bir-birini orada ditsinlər, amma vətəndaşa toxunmasınlar. Və bugün, elkin bir də mənim sosial şəbəkələri dinlədim. Orada nə hiss elədim ki, vətəndaşlar danışırlar ki, o məclisə gedən vətəndaşlarımızın çoxunu tutuqlayıblar. Nəyə? Nəyə görə? Onların nə günahı var? Əgər kimsə orada bir təxribat yaradırsa, onu tutsun da. Onlar qalıblar bir kənarda sadə vətəndaşın uşağını, oğlunu götürüb tuturlar, cavan-cavan oğlanları. Çoxsu sadəcə ekrana, belə deyim, düşdüyünə görə oradadır. Hə. Yəni ki, bu müxalif cəbhədədir, haradasa siyasi məhbusluğu var. Yəni, belə deyim, sanki adın qaraya çıxıb kimi. Bəli. Sırf onlara qarşı. Yox, düz eləmirlər. Bunu düz elə xalq devlətdən xalqı küsürmək olmaz. O xalq üçündür, o devlət kimə lazımdır xalq olmasa? Xalq varsa, devlət vardır. Hətta fikirlər var ki, bu cür möhtəşəm bir aksiyanın üzərinə bu cür addımları qara rəkə atmaq istəyirlər. Sözsüz ola bilər, o güclər var da olmur Respublikada. Niyə yoxdur? Mən bugünə qədər anlaya bilmirəm ki, bu Əli Həsənovu niyə saxlayıblar qırağda? Əli Həsənov niyə qırağdadır? Bax, oğlum, Əli Həsənov ümumiyyətlə bütün Azərbaycan mətbuatını elədi yaltaq, elədi qorxaq. Yəni, bundan ötəri nifrət eləyirəm mən o adamla. Və vətəndaşa aid olan, deyəlim, Azərbaycan Devlət Televiziyasının kadrı, indi sədir, onun adamıdır. Yaşı bu itib gedib, onu da rəddəliyində oradan. Bugün niyə mənim atributum Azərbaycanın üç rəngli bayrağı yoxdur Azərbaycan Devlət Televiziyasında? Siz onu tez-siz deyir, heç kimə əhəmiyyət vermir. Deyir ki, Azərbaycan bayrağını sanki hissələrə bölür, hər bir kanala bir rəngini qoymaq nə deməkdir? Özü də yəhudilərin emblemi olaraq qoyub onu. Azərbaycan emblemi deyir ki, üç gün ona həndəsi figuru götürüb qoyub. O, ancaq yəhudilərin emblemi asıdır. Jurnalistika məsələsində qayıdacaq, amma istəyərdim ki, məhz bu hadisələrlə bağlı, belə deyim, beynəlxalq aləmdə kifayət qədər dəstək gördü, kifayət qədər alqışlayıram mən o vətəndaşlarımızı. Öz dəstəyini verdi, amma xüsusi bir məqam var ki, belə deyim, milyonçularımızdan adət eləmədiyimiz, görmədiyimiz bir şeyi görürük. Yenə də Mübariz İhsanovun, Səfərliyevin timsalında daim Azərbaycana xüsusi dəstək göstərən, hətta koronavirus pandemiyası dövründə fonda ən çox pul köçürən bir insandır bu. Orada bazarda baş verən, orada yerlilərimizin, həmvətənlərimizin elədiyi aksiya və orada xüsusilə bir məqam var, bir xanımın... Bir xanım qayısları. Bəli, onu qınayanlar da oldu ki, qonaq yerə. Üç yeşik qayısı ilə nə olacaq? Əcəb elədi, nə olsun? Gəlin, etiraf edək ki, hərəmiz bir dəfə... O münasibətini elə bildirir də. Bu münasibəti göstərirsə, bu böyük rezonans olur. Ümumiyyətlə, bu Qodun İnsanovun, Zaxar Əliyevin və İlham Rəhimovun addımına xüsusilə yerlilərimizin, həmvətənlərimizin dəstəyi ilə bazarda baş verən bu hadisələrə, bu dəstəklərə və beynəlxalq dəstəyə sizin münasibətiniz? Oğlum, o bazara hər gün bilsə nə qədər maşın girir və neçəyə başa gəlir və ora bir dənə erməni maşını bıraxmayıblar içəriyə. Hal olsun o qardaşlara yəni.
İlham kim dediniz? İlham Rəhim. Hə, İlham Rəhim. Və sağ olsunlar oğlanlarımız yəni. Bir dənə erməninin maşınını içəri buraxmıblar. Bir dənə onlara izin verməyiblər ki, meyvələrini, gətirdikləri mallarını satsınlar. Erməni konsulu. Yalvarırlar orada. Bəli, yaxşı elədilər, yaxşı elədilər. Bu erməni, onların xüsusi adları var da. Bilmən, bir dəfə mən sənə danışmışam bunu. Bunların adı Yermənimdir. Harada oturdular? Deyirlər ki, Yermənimdir. Erməni ona görə qalmıyorlar da eləncəyinə. Onun bunun həm torpağında gözləri var olan. İnşallah, inşallah, sağlı olsun. O, mən Mehriban xanımın statusuna da dəstək verərək deyirəm ki, inşallah bir gün biz həmi Qarabağı, həmi İravanı, həmi Göycə Gölünü, həmi Zəngəzuru oğlum alıb bayrağımızı ucaldacaq o torpaqlarımızın başı üzərində. Və bu erməni bir dənə, çox demirəm, bir dənə oğlum o insansız helikopterlər və yaxud da samolyotlar var. Ondan birinə heç demək, Erdoğan oradan bıraxsın Türkiyədən. Gələcək olan sərhədə bir də erməni qalmayacaq orada. Qorxaq millətdir çünki bunlar, həmən qaçacaqlar. Xadir xanım, milyonçularımızdan danışmışkən, siz qeyd etdiniz Mübariz Məsumov. Bəli. Əminəm ki, Mübariz Məsumov... Status göndərdi. Bəli, belə deyim, azadlıqda olsaydı, eyni addımı qoz insanlıqda... Çoxdan atmışdı. ...addımı atmışdı və nümunə olaraq göstərmişdi özünə, amma... İnsansız silahları da çoxdan göndərmişdi Azərbaycanı. Yəni, belə bir sualım belə olacaq. Qoz insanlıq. Zahar Əliyev, İlham Rəhimov və Mübariz Məsumov. Bəs başqaları, onlar niyə baxdım atmırlar? Yəni, onlar üçün özlərinin... Onlar vətənpərvər dövdür. Vətəndən üstündür mü? Atam, onlar vətənpərvər dövdür. Vətənpərvər olmaq asan şey deyil. Bax, necə bizim o generalımız vətənpərvər idi? Öz altının maşınını satıb... Əskərlərə xərcləyib. Sonra öz evini ehtiyacı olan yenə də öz əskərlərindən birinə verib, qaçqın əskərlərindən birinə veribdir. O oğlanı alqışlamaq lazımdır. Ona tezliklə milli qəhrəman adı vermək, küçələrdən birinin adını ona vermək, qəsəbə laf elə özünün yaşadığı qəsəbəsi onun adına olmalıdır. Yeni metronu hətta generalın adını da olsun. Olsun. Mən deyirəm də yenə də təkrar eləyirəm. O anaları, o qadınları mən alqışlayıram ki, Azərbaycan analarını yeni doğulan evlatlarına məhz Poladın ismini verirlər. Xarik xanım, bu məsələdə bir məqam var idi. Diqqətimi çəkdi Polad Həşimovun və mayorumuzun... Hə, mayorlarımız. Xüsusi yəni, olaraq təbii ki, deyilməlidir onlar. Çünki bəli. General Azərbaycan ordusu üçün, ümumiyyətlə, dünya ordusu üçün xüsusi bir... Toxunulmazdır özdür. Amma belə deyim, mənə başqa bir yönlən təsir edəndə o oldu ki, digər, həmin vaxtı digər şəhid olan şəxslərə qarşı sanki soyuqluq var idi. Nəyə görə? Çünki hər iki şəxsin, mayorun da, Polad Həşimovun da ailəsinə ev verildi. Amma o biri şəxslər sanki kölgədə qalmış. Hətta onların evlərinin mənzil şəraitlərinin çox acınacaqlı olduğu nümayiş etdirilirdi və ayrı-ayrı şəxslər onların ailələrinə dayaq dururdu, amma məmurlar durmurdu. Məmur... Və sonda, özür istəyirəm, sonda Mehriban xanımın məsələyə qarışmasından sonra yerdə qalan o şəhidlərimizin ailəsinə də qayğı yarandı. Bəli. Nəyə görə bu ayrı seçkilik, məmurların bu ayrı seçkilik davası nəyə görədir? Atam, bu məmurlar bizdən döyürlər. Mən onları Azərbaycanlı hesab eləmirəm. Və məsələyə də zamanında müdaxil oldu Mehriban xanım. Yəni, onun sözü ilə. Yəni, hər bir orada sadə bir əskərimiz şəhid olub. Ona da diqqət yetirmək lazımdır. Hər birisi, bəs nə üçün Polad onların yanında həlak oldu? Çünki əskərini sevirdi. O yüzdən oldu bu hadisələr. Və ikinci bir tərəfdən də demək istəyirəm ki, bu məmurların gözünü açmaq lazımdır. Kordur bunlar hamısı. Sən torpağı görmürsən. Sən milləti tanımırsan. Deməli, bu millətdən dörsən də sən. Əgər də sənin bugünəri vitse-prezidentin gözəl çıxışlar eləyirsə, siz ondan nümunə götürün də. Niyə tək qoyursunuz onu ortada? Və mən bir şeylə oğlum deyinmək istəyirəm, misal gətirmək istəyirəm Türkiyədən. Biraz üçün Türkiyədə, yəqin sən özün də oğlum efiri izləyirsən, bir əskər, sadə əskər, zabit olsun, yəni həlak olursa, şəhid olursa, Cumhurbaşqanı oradadır. Və
Və oranın şey, bizim Allahşükür Paşazadə. Allahşükür Paşazadə nə harda görmüsən? Heç bu məsələlər hə? Bağlı qətiyyən açıqlanmır. Qətiyyən yoxdur bu adam. Bəs sən nə üçün oturmursan orada dinin başında? O dinin başında olan adam birinci gəlməlidir, sonra Cumhurbaşqanı gəlməlidir, ondan sonra Savunma Bakanı, sonra Dışişləri Bakanı. Dışişləri Bakanı dedim, yadıma düşdü. Dışişləri Bakanı. Oğlum, mən gülməyi tuturuyor, o bədbaxtı işlər necə çatdılar qoydu. Bəlkə də müsbət cəhəti də çox olub onun. Ancaq birdən-birə onun yoxa çıxması və yerinə də heç bir diplomatik sahədə təcrübəsi olmayan. Olmayan bir adam gətirdilər, qoydular. Mən misal üçün orada görmək istəyərdim İsfəndiyar müəllimi. İsfəndiyar Vahabzadəni. Adam illər boyu diplomat işləyib, yəni. Diplomatik gözəl bir təcrübəsi var. Üstəlik də Bəxtiyar kimi şəxsiyyətin oğludur. Yəni Bəxtiyar müəllim bizim üçün simvol idi bir şair olaraq. Müğənnilər üçün nəhməkar şair idi, vətən üçün vətəndaş idi. Xadır xan, bəlkə millətçi olmağı da onun qarşısını alan. Ola bilər, ola bilər. Çünki həddindən adı ifrat dərəcədə milliyyətçidir Vahabzadənin oğlu. Və o xasiyyətinə görə də mən onu çox istəyirəm. Azərbaycanın oğlum Xarici İşlər Nazirində belə adamın olması lazımdır. Vətənini sevməlidir, vətəndaşını sevməlidir. Olanları gördü idi. Hamısını gördü. Bəli, biabırçılıq. Və onun qohumu, bunun qohumu. Hamı qohumu olur ki, dəyməsinlər də onlara. Bu bir. İkincisi də, siz necə özünüzə sığışdırırsınız ki, uzağa yekimi deyim, mən oturub çıxış edirəm, düzdür. Xalqıma yanır da mənim üçün, ona görə. Amma mən 233 manat təqaüd alıram. Bunlar isə milyonları hırsız kimi çalıblar vətəndaşlar. Heç olmasa o milyonları, hörmətli prezidentimizə buradan demək istəyirəm ki, İlham İdarəç, o pulları topla, əzizim. Və mənim kimi sadə vətəndaşlara ki, necə ki, az təqaüd alıram. Sonra məndən başqa da çoxları var belə. Ən önəmli olan ordumuza xərcləyin bu pulları. Sonra şəhid olan, şəhid ailələrinə xərcləyin bu pulları. Uşaq pulları deyən, bax, uşağı kim böyüdür? Valideyn böyüdür, düzdür. Bizim üçün əskər böyüdürlər. Bəs siz əskəri hardan alacaqsınız, əgər onların yeməyə normal bir meyvəsi yoxdur solunuz üstündə? Acından ölürlər evlərdə vətəndaş bu günləri. Bu korona virusu da Allah bəlasını versin. Hardan gəldi, çıxdı, yaxamıza yapışdı. Amma Elçin, onu sənə bir şey anlatım da sənə. Mən nədir, çıxıram evdən bayra. Nə maska taxıram, nə qorunuram. Heç bir şey ver, mənə bəxtim o qədər gözəl bir bəxtdir ki, bir dənə polis yolda saxlanmaz. Ya tanıyırlar ona görədir, ya ki ümumiyyətlə deyirlər ki, yox, bu qadın dəlisi, o qadındır. Bir də bizim də payımızı verər, burada qoy işimiz olmasın o ilə. Xadir xan, Elmar Məmmədiyarovdan danışdım. Bir çoxlarını vermişəm bu sualları, siyasətçilər olub xüsusən. Sizə də vermək istəyirəm bu sualı ki, Tovuzda baş verən hadisələri Elmar Məmmədiyarovun və Ramiz Mehdiyevin, belə deyim, vəzifədən çıxarılması ilə əlaqələndirənlər var. Sizcə vəzifədən küsənlər. Rusiyanın, bəli, Rusiyanın bu addımı onun, belə deyək, adamlarının sıxışdırılması ilə əlaqəli ola bilərmi? Ola bilər. Nədən bilirsən? Bu təzə gələn Nüceyhun var, ha? Birinci kimlə danışdı? Moskva ilə. Düzdür. Ha, sən nə ölümün var Moskvada? Ha? Nə işin var Moskvada? Sən Azərbaycana xidmət elə də. Ona görə də mən o adamı, ola bilər çox mədəni adamdır, ola bilər ki, insan kimi insandır. Ancaq mən onu diplomatik sahəyə yaraşdırmıram. Ona baxanda, Məmmədiyarov ondan 1000 dəfə yaxşı adam idi. Vallahi yaxşı adam. Məmmədiyarovu heç olmasa bütün dünya artıq tanıyırdı, sözünü deyə bilirdi. Yəni, ona görə də Moskvanın adamı, o bayaq ki, o qadın dedin, hə? O qadın Azərbaycan xalqının qanına bulaşmış adamın ad gününü eləyən dördü. Onun xatirə gecəsini keçirtmədi ki, də, institutda. Sahibə qafa. Yəni, mən o gündən Primakovun ayı sağlı xatirə gecəsini. Hə, sən nəyvə lazımdır Primakov? Onun gözləmək sadəlövlüyü olardı. Bəli. Bəli, mən onda yadıma gəlir sizin verilişdə 13-cü kanalda. Dedim ki, o qadın hər addımda bizi Moskvaya satacaq. Rusiyaya satacaq. Satacaq da. Və onun üçün biraz necə ki, biz qardaş demişik Türkiyəyə, bizim bir dənə qardaşımız var, o da Türkiyədə.
Amma orduya qalanda burdan hörmətli prezidentimə demək istəyirəm ki, siz yalnız deyilsiniz İlham Heydərəviç. Sizin arxanızda İranda yaşayan görün neçə min azərbaycanlı var. Onlar hər biri bir dənə əskərdir. Azərbaycanı müdafiə qalxıblar. Və yaxud da Türkiyənin özü olsun, geri Gürcüstanın özü olsun, Bakının özü olsun. Gör küçələr nə qədər adam da gülmüşdü. Bunlar hamısı elə əskərdir də oğlum. Bu bir ikincisi elə bir dönəmdə yaşayırıq ki biz indi. Bizə lazım deyil, sıradan 18 yaşında, 16 yaşında oğlumuzu götürüb verir, geçsin müharibədə iştirak eləsin. Onlara ehtiyac yoxdur. Bu günləri silahsız təyyarələr var, silahlar var. Onlardan iş görmək lazımdır. Vətəndaşı niyə bıraxırsın sən ora? Və mənim generalım niyə ölməli idi? Elə bilsin general həmişə yetişir oğlu. 100 ildə bir dəfə yetişir o general. Elə general olmayacaq bir də. Xadir xanım, Türkiyədən danışdıq. Türkiyə Azərbaycana hərbi dəstəyini bütün təbəqə üzrə, bütün generallar üzrə, hərbi sərhəd boyu. Bəli, bütünlüklə göstərdi. Ölkə başçısı səviyyəsində göstərdi. Bəli. Amma nədənsə Türkiyə ilə hərbi müttəfiqlik imzalanmır. Sizcə bunun səbəbi nədir? Mən keçən verilişimdə yanımda da dedim ki, bunlar Azərbaycan və Türkiyə bir əskəri bu savunma müdafiə üçün bir blok yaratmalıdırlar. Bu blok yaranarsa nə bizə, nə Türkiyə ölüm yoxdur. Hər şeyimiz var oğlum. Bizim misal üçün deyərim ki, Türkiyənin əskəri varsa, mənim petrolüm var. İkisi bir araya gələndə möhtəşəm olur yəni. Hər şey, biz biri-birimizlə qaynayıb qarışan insanları. Bizi Türkiyədən ayırmaq olmaz. Nə də Türkiyəni Azərbaycandan ayırmaq olmaz. Mümkündür. Orada çox qeyrətli olanlar var. Bax, Ali Osman Bey bilirsən, o partiyanın rəhbərini. Bütün bozqurtları çağırdı Azərbaycana. Dedi, başda da özüm oturub gedəcəm. Yəni, bu insanlara dəyər vermək lazımdır. Sonra 5-ci qüvvət Mustafa Bey. Mustafa, nə qədər? Bax, mən o proqrama da çıxdım, mübarizi müdafiə elədim. İndi Allah qoysa sentyabrın 15-də, 13-də uçacağım Allah qoysa İstanbula. Orada da gedib mübarizi müdafiə eləyəcəm. Mən oğlumuzu oradan çıxartmayana qədər mən adımı dəyişəcəm. Mübariz mütləq çıxmalıdır oradan. İnşallah. Xadir xanım, bildiyimiz kimi 22 iyul əhbat günüdür. Və belə deyim, elə sizin gəlişiniz üst-üstə düşdü həmin gündə. Öncədən sizi təbrik edirəm, çünki siz Azərbaycan mətbuatının ən üzvü olan simalarından birisiniz. Təəssüflər olsun ki, sizdən, sizin kimi dəyərli böyüklərimizdən bəhrələnən var, amma sizdən istifadə edib hər hansı bir gənclərə elm öyrədən insanlar yoxdur, belə deyim. Jurnalistikamızın vəziyyətini nə yerdə görürsünüz? Ümumiyyətlə, mətbuatımızın vəziyyətini nə görürsünüz? Siz bəx ASTV-yə toxundunuz. Ümumiyyətlə, vəziyyətimiz nə yerdə? Jurnalistika, oğlum, bilsə necədir? Ortada qalıb. Jurnalistikanın sahibi yoxdur bu günləri. Lab, deyərim ki, əvvəllər Əli Həsənov onları rəhbər deyilirdi. Amma Əli Həsənov onlar üçün neynədir? Ancaq onları yaltarlığa alışdırdı, baş əyməyə alışdırdı. Yəni, normal öz sözünü deyən bir jurnalist tapılmadı. Və yaxud da bəzi jurnalistlərə indi diqqət edirəm. Mən, misal üçün, sən hələ 13-cü kanalda şirin olum. Orada danışdıqlarımı, bunlar indi alıb su quşu kimi ağızlarına başlayıblar təkrar eləməyə. Bala, mənim sözümə ehtiyacınız var. Məni çağırın verilişi özüm danışım da. Niyə görə sizə fikirləri buraxmırlar? Buraxmaları qorxurlar. Nəyə görə, Elçin, ilk dəfə yadıma gəlir bizim görüşümüz. Mən özüm gəldim sizə. Çünki sizi çox sevdim, çox bəyəndim. O qədər aktual proqramınız, o qədər sərbəst bir proqramınız vardı ki sizin yəni. O cümlədən də elə sizin rəhbərliyə müraciət elədim ki, mən istəyirəm ki, Elçin məndən reportaj götürsün. Çünki reportaj qarşındakı insanı oğlum tanımaq lazımdır. Əgər sən məni tanımasaydın, Elçin, sən məni danışdıra bilməzdin. İndiki bəzi jurnalistlər də elədir. Ancaq dururlar, başlarındakı ağalarını tanıyırlar, bir də özlərini. O nə anlayır ki, Xalidə Gözəl kimdir? Xalidə Gözəl həmən gözəldir ki, Azərbaycanın üç rəngli bayrağı üçün canından keçdi Türkiyədə. Türkiyədə tam doğan meydanında Rusun səfirinin göz önündə yandırdı onun bayrağını.
yerdə üç rəngli bayrağı ucaldı. Bunun üçün də burada Milliyyətçi Hərəkət Partiyasına təşəkkür edirəm, Bozqurdlara. Onlar mənim arxamda durdular orada. Allah rəhmət eləsin Dəmirəli. Dəmirəli kimi böyük şəxsiyyət. Yəni mən bəzən düşünürəm ki, ay Elçin, Dəmirəli kimi şəxsiyyətə ulaşan bir insanım, onun mənəvi qızıyam, familiyasını daşıyıram. Türk eşiyimin şəxsiyyət çırpınırdı Qaradənizi məndən istəyirdi, mənə paltar tikdirən kişiydi. Yəni indi Azərbaycanda isə baxıram, belə adam pis olur. Gəl hansı məmura salam vermək istəyirsən, üzünü çevirir ora. Üzləri Dəmirəldən üstün tutulur. Hə, elə çıxır da oğlum, elə çıxır. Hadi xan, sizin təcrübənizdən yararlanmırlar. Ha, doğrudan bir şey yadımdan çıxdı demən. Bax, Azərbaycan Dövlət Televiziyasını nə qədər oğul mən tənqid eləmişəm. Özə nəyə görə tənqid? Mən ona görə tənqid eləməyim. O mənə qiymət vermədi, çağırmadı. Başdan deyilsin, o mənə qiymət verməyi. Hanı Azərbaycan üç rəngli bayrağı? Hə? Hanı mənim atributum? Axı, bütün dünya Azərbaycanı o bayrağla tanıyır. Atributlarımızdan biri də bayrağımızdır. O bayrağ uğrunda şəhid gedən evlatlarımız var bizim. O qırmızı rəng şəhidlərin rəngidir, qanının rəngidir. Nə ixtiyarmən sən götürüb orada yəhudilərin emblemini qoymuşsan? Üçüncü bir emblemi. Əli Həsənov gedibsə, onun törtökünlərini də yığışdırsınlar. O Azərbaycan Dövlət Televiziyasının, ay sənə qurban olum, bir milli, milli ideologiyası olmalıdır. Azərbaycan Dövlət Televiziyasında bugün milli ideologiya yoxdur oğlum. Bax, dəfələrlə hörmətli prezidentimiz deyib ki, Azərbaycanda ictimai nəzarəti gücləndirilir. Düzdür deyil. Və birinci nəzarəti Azərbaycan Dövlət Televiziyası yaratmalıdır. Allah rəhmət eləsin qəni Heydər Əliyevi. O dönəmdə oğlum hələ Davud müəllim harıl-harıl Azərbaycan Libitanlı deyə adı keçirdi. Çox böyük səsə malik olan diktorumuz idi. İnsan və qanun, bir də xalq, xalq nəzarəti. İki proqram açdırdı Azərbaycan Dövlət Televiziyasında və Davud apardı o verilişi. Vay o gündən ki, oğlum, o verilişdə birinin adı pisliyə keçirdi, birinin adı çəkiləydi. Səhərsi günü Heydər Əliyev onu tutdururdu, ya da ki, işdən çaxdırırdı. Və bu günlərdə, ay İlham Heydər Əliyev, sən bu hərəkətləri eləmirsən. At ondan da heç olmasa, götür də bunları. Götür bunları həyata keçir. Mən sizdən çox xahiş edirəm. Beşinci kolon sözünü bir də sizdən eşitmək istəmirəm. Yerinə yeksan eləyin, olmasın beşinci kolon. Söhbət onu istəmirəm görmək. Və bayrağımın dalğalanmasını da istəyirəm sizdən. Və bu günləri təşəkkür eləmək istəyirəm şeyə, Lider TV-yə. Sağ olsunlar, heç onu gördülər ki, bayrağımız bir tərəfdə atılıb qalıb. Onlar indi dalğalandırırlar öz kanallarında. Xadir xanım, dediyim kimi, təcrübənizdən yararlanmırlar. Ha, yararlanmırlar, qorxurlar. Digər bir tərəfi də var ki, məsələnin, sizə sosial, belə deyim, qayğı da göstərmirlər. Yox. Bildiyiniz kimi, jurnalistlərin növbəti üçüncü binası istifadəyə veriləcək. Yəni ki, pandemi ilə bağlıdır bu gecikmələr, amma belə deyim, mən də o şəhərdə xüsusi hörmət elədiyim şəxslər var ki, onlardan biri də sizsiz ki, sağ olun, təşəkkür. Siz buna layiqsiz. Ən azından illərdir verdiyiniz o zəhmətin qarşılığında. Sizə və sizin kimi ziyalılarınıza orada ev verilməməsinin səbəbkarı Əli Həsənov idi. Bəli, satdı da mənim evimi. İndi hələ adam mən hörmətli Mehriban xanıma da bir məktub yazmışam. Özünə göndərəcəm, amma koronavirusla əlaqədar heç kəslə görüşmür. Onu çatdıra bilməmişəm ona. Bilmirəm, mən açıq söyləyib, bu qədər islahatlar apardı hörmətli prezidentimiz. Yenə də prezident aparatında ona layiq adam yoxdur. Yenə də o məktublar prezidentə çatmır. Nə qədər, 101 dənə məktub yazdım mən prezidentə. Heç biri oğlum çatmadı. Nocayın bir dəfə o məktublar şöbəsi aparıb masanın üzərinə qoya bilməz ki, bunu Xalidə xanım göndərib. Ağa, prezidentim məni yaxşı tanıyır. Elə bir sıradan bir adam deyiləm, baxım mən. Niçin aparıb vermişsiniz məktubu? Ona görə də oğlum, mən bu günləri şəxsən oğlumu evləndirə bilmirəm evsizlikdən dolayı. Hələ 2000-ci ildə biz Türkiyədə yaşayırdıq. Gəldik, gördük ki, zəlzələ olub, bütün ev çat-çatdı. Özümüzün yaşadığımız ev. Heç mən bu günlər, valla o evi də istəmirəm. Evin əvəzindən daha satıb da mənim evimi. Pulumu versin, mən o evi remont edeyim də özüm. Neyim də, başqa çıxış yolum yoxdur. Və yaxud da mənim adlarım, elə adamlara ad verirlər ki,
Mətəl qalıram. Bu, Allah rəhmət eləsin Heydər Əliyevi. Bu, dünya mənim, dünya sənin, dünya heç kimin müğənnimiz oxuyur. Niyamətdin. Niyamətdin Musayev bir o mahnıya görə xalq artist aldı. Mən də Davud da ən böyük gözəl şeir yazıb. Sən böyük olursan Azərbaycanın prezidentimizi rəhmətliyin adına. Musiqisini də rəhmətli Hikmət Mirməmmədli yazıb. Mən ifa eləyirəm. Elə bir dənə o mahnı yetərlidir ki, mən xalq artist aldım da. Çünki nədən? Azərbaycan Dövlət Televiziyası yayınlamır o mahnını. İnşallah səndə mənimlə et yazılarım var. İnşallah bir gün onlar yayınlanacaq. Bəli, buradan anonsunu verim ki, Xalidə xanımın çox gözəl arxivi var və bu Bumerang Media olaraq fasilələrlə həmin net yazılarını sizə təqdim edəcək. İnşallah. Xalidə xanım, son sualım, əlbəttə ki, əgər sosial qayğıdan danışdıqsa, bu pandemiya dövründə insanlarımız çox əziyyət çəkdilər. Çox. İşsizlik, bağlanma... Çəkdilər, yox, elə də çəkirlər. Bəli, bəli. Və dünənləri operativ qərargahın nə dərəcədə operativdir? Mən valla özüm-özümə hər dəfə sual verirəm ki, bu operativ qərargah deyil. Operativ qərargahın növbəti brifingində insanları ən çox maraqlandıran suallardan biri 190 manat yardım bu ayda veriləcəkmi, yoxsa yox? Təəssüflər olsun ki, Şahman Rusunu dedi ki, verilməyəcək. İnsanlar təbii ki, evləri qapadıb, stres içində yaşatma və bu da xəstəliyin üstünə daha da gəlir. Sizcə bu nədən irəli gəlir ki, insanlara 190 manat belə deyim, yardım verilmir, amma milyonları talamış Elmar Məmmədiyarov sadəcə istefa verərək gedib oturur evində. Bu nədir? Suqlanmıdır. Haqsızlıqdır. Ən böyük haqsızlıqdır oğlum. Yəni, mən onun üçün də dedim, qeyd elədim də, hürmətli prezidentimizə müraciət elədim ki, bu insanlardan alın o pulları. Mənim kimi başqa insanlar var ki, məndən də çox pis vəziyyətdə yaşayırlar. Yəni, onlara dağıtın da bu pulları. Məşğul üçün, burada zaten bir dənə mən haşiyə çıxım da. Bax, adını çəkdi nə, Mövsümovun. Şahmat. Hə, şahmat. Şahmar qədər təmiz oğlan yoxdur. Bax, bir dənə yeganə adam var ki, onun çünki anasını tanıyıram mən. Onun nənəsi mənə qızımla yirdi. Allah rəhmət eləsin Hürzat ananı, qəni-qəni. Mən onun yasına, Naxçıvana da getmişdim. Və bir haşiyə çıxım ki, oğlum, yadımda qalan... Yəni, Şahmar o vaxt başqa bir sahədə çalışırdı və aeroportdan evimə qədər özü gətirdi məni. Nədən? Çünki onun nənəsinə hörmət eləmişəm. Mən Bakıdan qalxıb getmişəm ona baş sağlığına. Və anaları da elə tərbiyəli bir qadındır. Çox həddindən artıq yəni. Mən həm onun buradan elə anasından da salamlarımı göndərirəm Zöhrə xanıma, özünə də. Və yeganə orada prezidentimizə yaraşan oğlan o Mövsümovdur. Onun gələcəyi parlaqdır. Özü də öz başı ilə oğlum. Amerikada qutarıbdır universiteti. Öz başı ilə oxuyub. Onun atası da rəhmətli. Allah rəhmət eləsin Arif müəllimi qəni-qəni Nazirlər Komitəsinin müdiriydi. Yəni Nazirlər Komitəsində işləyirdi. Yəni elə bir ailədə böyüyüb də, yəni bu uşaq artıq dünyanı tanıyır da. Bilir ki, ziyalı olmaq nə deməkdir. Bilir ki, məmur olmaq nə deməkdir. Amma digərləri bilmirlər. Göydən də şey kimi xarici işlər naziri. Yəni, oğlana yazım gəlir, inan Allah. Bu necə idarə edəcək, bax oranı. Heç bir təcrübəsi yoxdur. Heç kəsi tanımır xarici dövlətlərdən. Ay, sən get, bir müəllimə dərs deyirdin, get onu dərs edə. Sənin də lap belə məcbur eləsə prezidenti, at qaz elə. İstəmə o sahəni. Deyəm, mən bacardığım sahədə ördə bu, hörmətli prezident. Bax, bu günləri hörmətli İlham Heydərəviş mənə çağırsın, desin ki, səni mədəniyyət naziri qoyuram. Özü simbolü Mədəniyyət Nazirliyini bilən adamam da. İddialısınız. Amma mən onu da atıqaz edəyərim oğlum. Çünki indi mədəniyyət Azərbaycanda yoxdur, ölüb. Mənim ne işim var Mədəniyyət Nazirliyini? Bu məqamdə bir sual verəcəm. Buyur əzim. Bu səfərbəli ilə bağlı prezidentin işlətdiyi 150 nəfər cəmiyyətdə çox müzakirə olundu və səhərsi günü kütləvi deyim, yazılmalar başlandı səfərbəli idarələrinə. Amma bir məqam var ki, mədəniyyətimizin dediyiniz o show business əhlinin nümayəndələri bunu çevirdilər əməlli başlı, necə deyim,
bir şoya. Bəli. Və qəribəsi odur ki, Bakıda qeydiyyatda olan şəxslər gedib Qəbələdə Hərbi Səfərbərlik İdarəsində şəkil çəkdirir ki, biz də gəldik, üzv olduq. Bəli. Nəyə görə bu müqəddəs bir məqamın üstünə şov biznesinin nümayəndələri bu dərəcədə lazımsız hərəkətlərə çirkab yaxırlar? Atam, tək şov biznesinin adamları deyir ki, bu. Bu, həmən o 5-ci kolon dediyin şey var. Oradan gəlmək şeylərdir bu aramızı. Onlar rəhbərliyə eləyirlər. Və elə bilirsən ki, prezident özü yazıb 150 nəfəri. Yazıb qoyublar da özü. Səhv məlumat veriblər. Qeyşə səhv məlumat veriblər. Burada mən İlham Heydərovçu günahlandıra bilmərəm. Çünki ona səhv məlumatlar, hər addımda səhv məlumat verirlər. Ona görə orada, mən misal üçün vəzifə deyəndə vəzifə gedib. Mən istəyərdim, nə vəzifə istəyərdim isə. Prezident məni alsın yanına danışman. Mən onun danışmanı olum. Məsləhətçi. İstər Türkiyədən olsun, istər Azərbaycandan olsun. Bu devlətləri elə qaynayıb qarışdırardım ki, biri-birinə. İlham Heydərovic bir nömrəli şəxsiyyət olardı Respublikada. Tarık xanım, sizcə prezidentin ətrafı buna imkan verərmi? Prezidentin ətrafı kimdir ki, öz əmir verəndən sonra? Özü hələ yaxşı tanımır. Qoyduğu adam belə tanımır. Tanımır ki, yaxşı sən o təhsil nazirini niyə aparmır qoydun? Mən ona da şübhəyə yanaşırım. Bu necə getdi ora çıxdı? Prezidentə necə onu təqdim? Kimsə təqdim elədi də. Yoxsa öz başına o qoymazdı onu ora. Bu bir, ikincisi də yanıma düşür mənim Heydər Əliçin 70 il yübileyi. Nə kişilər vardı orada yübileydə? Necə kadrlar vardı? Hangi o adamlar? Niyə yoxdur? Niyə var oğlum? Sadəcə yaxına bıraxmırlar. Elə ancaq soymaqla məşğullar vətəndaşı və dünyada oğlanları, qızları getsinlər, keyf eləsinlər, çox yüksək məbləğli evlər alsınlar, villalar alsınlar. Belə yaşayırlar bu insanlar. Niyə mən atam, neçə ildir, 50 ilin jurnalistiyəm mən? Niyə mənim villam yoxdur? Hə? Onlar da ancaq düzün dediyim üçün məmurlarında görən gözü yoxdur mənim. Yoxsa biri sahib çıxardı mənə villalarına. Eybi yoxdur, Allah qoysa, Allah qoysa. Mən bir şeyi arzu edirəm ki, Əli müəllim partiya olaraq Əli Əliyev gəlsin, iqtidara çıxsın, heç olmasa savunma bakanı olsun, torpaqlarımızı alsın, versin bizə. Və mən inanıram ki, Əli müəllim mənim qiymətimi biləcək. Xadir xanım, təşəkkür edirəm və bir daha sizin timsalınızda təbii ki, bütün media nümayəndələrini mətbuat günü münasibətilə təbrik edirəm. Sağ olun, təşəkkür edirəm. İlkin, yadıma bir şey düşdü. Həm mətbuat münasibətilə, mətbuat günü münasibətilə, eyni zamanda da Türkiyənin bizlərə, qardaş ölkənin bu qədər böyük qayğı göstərməsi, yardımcı olması münasibətilə hər ikisinə çox gözəl mənim vətən, onu qeyd eləyə bilmədim bayaq ki, heç bir televiziya oğlum bugünləri hərbi vətənpərərlik mövzusunda mahnı olsun, musiqi olsun icazə vermirlər. Girən kimi içəri deyir ki, hərbi vətənpərərlik olmaz. Nə olmaz? İndi odur ki, sənin kanalından istəyirəm ki, hərəsindən bir kuplet oxuyayım. Qoy vətəndaşımızda feziyab olsun da. Ey ulu torpağım, ey nurlu cahan, yolunda ölümə hazıram əran. Yaralı pələngəm, yaralı şirəm, o yağı düşmənə vermərəm aman. Hər qarış torpağın canımdan əziz, müqəddəs sinənə yadlar salıb iz. Mehdiyəm, həziyəm, cavan şirəm mən, o yağı düşmənə çöktürərəm diz. Qovmadan düşməni yadı elimdən, qoymaram silahı bir an əlimdən. Zəfər bayrağını ucaltmadan mən, inan ki dönmərəm geriyə vətən. Dönmərəm, dönmərəm geriyə vətən. Ey ana vətən, ey ana vətən, ey ana vətən, ey canım vətən. Bu Azərbaycan üçün. Kim? Məncə həmin kütlənin qarşısında siz olmalıydınız. Bəli, olmalıydım. Mən sayan yoxdur. Eylin. Bu mahnıyla inanma, mənə o qədər təsir elədi də o məsələlər. Ha, bir adam mikrofon belə yox idi əllərində. Çıxın vətəndaşa müraciət edin də. Bugünün bu qədər əziz tamaşaçılar. Sonda sözüm məmurlaradır. Şəhidlər hamımız üçün müqəddəsdir, hamımız üçün
qurur mənbəyidir. Şəhidlər arasında ayrı seçkilik salmağa son qoyun. Hamıya bütün şəhidlərə eyni qiymət, yüksək qiymət verilməlidir. Bəli. Sağ olun, salamat qalın. İnşallah yeni verilişlərdə görüşmək üzrə. Sağ olun.